Qısqanc insanlarla necə baş etmək lazımdır? Qısqanc insanlarla nə etməli? Həyat yoldaşım çox qısqancdır, xanımım çox qısqancdır, ərim çox qısqancdır və ya dostum çox qısqancdır. Hətta anam qısqancdır deyə müraciətlər olur və suallar yaranır. Mən qısqanclıq niyə görə yaranır? Mən harda səhv edirəm? Niyə görə bir insan bir insanı qısqana bilər? İlk öncə vurğulamaq istəyirəm ki, qısqanclıq xarakter, yəni paranoya dediyimiz şübhəci insanlarda daha çox müşahidə olunur. Obsesyon dediyimiz obsesiv kompulsiv pozuntu olan insanlarda da qısqanclıq obsesiyaları ola bilir ki, çox sadə sudan səbəblərdən belə qısqana bilir. Evdə bütün pərdələri, pəncərələri bağlatdırır. Qapıdan hətta icazə almadan çölə çıxmağa belə icazə verməyən həyat yoldaşları rast gəlir, ərlər və ya qadınlar da. Kiçik bir zəng gəlir, həyat yoldaşına zəng gəlir və həyat yoldaşının yanında səsləri dinləməyə başlayır. Görüm, orada hansı səs gəldi, qadın səsi gəldimi, hansısa bir gülüş gəldimi. Bu şəkildə hətta kiçik səsə belə zəng elədiyi zəngdə kiçik səsə belə dinləyə bilir. Və ya rəfiqəsidir, onu qısqana bilir, onun geyimdiyi geyimi geyinə bilir, onun məsələn çirkin olduğunu bildirir, amma eyni saç düzümünü bir neçə gün sonra gedib rəfiqənizdə görə bilir. Bilirsiniz ki, həmin saç düzümümə pis deyirdi, amma gedib həmin saç düzümünə elə eləyib özünə və ya sizin geyiminizə yaxşı olmadığını bildirib həmin geyimdən yenisini ala bilir. Bu şəkildə qısqanclıq yaşayan ətrafınızda qısqanc insanları görürsünüz. Ümumiyyətlə, qısqanclıq daha çox özgüvənsizliyi fonunda ortaya çıxan bir haldır. Yəni, bir insan özünü zəif gördükdə, özünü şuur altı, buna biz çölcə effekti deyirik. Yəni, daha çox özünün yaxşı olmadığına və ya qəşəng olmadığına, xüsusən də uşaq vaxtı daha çox tənqid olunan, daha çox müqayisə olunan uşaqlarda qısqanclıq hissi irəli yaşları da bu şəkildə özünü göstərə bilir ki, sinifin əlaçısına həmişə qısqanır və ya kimsə ondan yaxşı olanda bunu çox böyük bir qısqanclıq, hətta qısqanclıq ziyan vericilik dərəcədə. Yəni, qısqanclıq normasında insana motivasiya verir, insana çalışma gücü, özünə baxma gücü, pul qazanma gücü verir. Amma qısqanclıq patoloji halda olduqda artıq, məsələn, bütün pərdələri bağlayırsa, evdə bu artıq patoloji şəkildədir. Hər xırda bir şeyə görə konfliktli vəziyyət yaranırsa, bu artıq qısqanclıq patoloji haldadırsa, artıq bu xəstəlik sayılır ki, bu artıq münasibətləri ziyan verici haldadır, ziyan verəcək dərəcədədir. Bu çox zaman, yəni bayaq dediyim kimi, uşaqlıq vaxtından travma almış, öz güvəni az olmuş, davamlı əzilmiş, davamlı müqayisə olunmuş, avtoritar ailə rejimində böyümüş insanlarda daha çox müşahidə olunur və qısqanc insanlarla baş etmək üçün onlarla münasibətlərdə hadisələr, yəni onları, onun dediklərini tabi olmaqdansa, onun daha çox sakit olaraq, yəni belə situasiyada həmin insanları təbii ki, bir mütəxəssis yardımı almağa yönləndirmək lazımdır və o insanlar psixoloji dəstək almaqdan qaçırlar. Amma yaxşı olar da, hətta burada bir psixiatr müayinəsi də gərəklidir ki, nevroz şəklindədirsə, qısqanclıq obsesiyaları nevroz şəklindədirsə, artıq dərman müalicəsinə də gərək vardır və qısqanc insanlarla baş etmək üçün ən yaxşı yolu həmin insanınla təması az qurmalı, həmin insanla paylaşımı daha az etməli. Çünki belə insanlar bizim ətrafımızda bizi incidə bilirlər, bizə yükləyə bilirlər. Bizim həmin anda mən əzilmişəm, qarşı tərəf də mütləq əzilməlidir prinsipinə qarşı tərəf əzə bilirlər və belə insanlar çox həyəcanlı, təşvişli, hər şeydə pislik görən insanlardılar ki, məsələn, mənim güvənim sənə qarşı güvənirəm, həyat yoldaşı deyir, amma mən ətrafa güvənmirəm. Ona görə də mən istəmirəm sən çölə çıxasan və kimdənsə danışasan. Hətta anasını belə görə bilməyən qadınlar var ki, ana atasının evinə gedə bilmir, ildə bir neçə dəfə görüşürlər. Yəni, bu şəkildə olan qısqanclıqlar çox zaman narsistik şəxsiyyət pozuntularında və obsesiv kompulsiv nevrozlarda, kompulsiv pozuntulu insanlarda daha çox isteriklərdə daha çox müşahidə olunur. Yəni, qısqanclıq dozasında çox gözəldir, amma dozasını aşanda artıq bu xəstəlikdir.